Birinci Qarabağ müharibəsinin daha bir şəhidi dəfn edilib. Birinci Qarabağ müharibəsində itkin düşmüş və şəxsiyyəti müəyyənləşdirilən şəhidlərdən olan Əliyev Ədalət ötən gün Tərtərdə torpağa tapşırılıb. Şəhərdəki şəhidlər abidə kompleksində şəhidlə vida mərasimi keçirilib. Qeyd edək ki, Ədalət Əliyev Birinci Qarabağ müharibəsində Kəlbəcər uğrunda gedən döyüşlərdə iştirak edib. 1994-cü ilin fevralında Kəlbəcərdə Murovdağ istiqamətində itkin düşmüş hesab olunur. O, naməlum şəhid kimi Gəncə şəhərindəki şəhidlər xiyabanında dəfn olunmuşdu.